Gədəbəydə mənzil qarət olunub, evdən xeyli miqdarda qızıl zinət əşyası və nəqd pul aparılıb. Aparılan əməliyyat nəticəsində Gədəbəy polisi həm oğurlanan malları, həm də oğurlayan şəxsi tapıb. Gədəbəy rayonunun Təhsiyir kəndində mənzillərdən birindən uğurluq edilib. Evdən xeyli miqdarda qızıl zinət əşyası və 7000 rus rublu uğurlanıb. Gədəbəy rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində cinayətin Tovuz sakini hal-hazırda həmin kənddə yaşayan 45 yaşlı Bəhmən Məmmədovun olduğu müəyyən edilib. Tərəfimizdən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində istizlərlə hadisəni törətmiş Gədəbəy rayon Təhsiyir kənd sakini Məmmədov Bəhmən Müslümoğlu saxlanılmış və saxlanan zaman üzərində olan oğurlanmış qızıl zinət əşyaları maddi sübut kimi götürülmüşdür. Saxlanılan şəxs qonşusunun evinə qanunsuz daxil olmasını sərxoşluğu ilə əlaqələndirib. Ayna açıq idi, bax, barada ayna var idi. Oradan düşdüm, getdim, stonsdə sumka var idi. Baxdım, gördüm, pul var, bir də qızıl var. 1000 rubl. Yəni, bizim bundan 24 manat elədi. Onu götdüm, çıxdım, gəldim evə. Oğurladığı pulu içkiyə və gündəlik tələbat mallarına xərcləyən Bəhman Məmmədovun yerdə qalan pulu xərcləməsinə polis imkan verməyib. Saxlanılan şəxsin əməlinə istintaqın yekununda hüquqi qiymət veriləcək. Gədəbəy polisi bu istiqamətdə araşdırmaları davam etdirir. Hürü Əliyeva, Zakir Muradov, Nazim Quliyev, Space Gədəbəy.